Müğənni Sevda Sanaliyevanı təqib edən şəxsin kimliyi müəyyənləşib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib. Qeyd olunub ki, vətəndaş Sevda Sanaliyevanın bir nəfər tərəfindən təqib edilməsinə bağlı müraciəti araşdırılır. Həmin şəxs müəyyən olunaraq polis orqanına dəvət edilib. Araşdırmanın nəticəsinə əsasən qanuna müvafiq tədbirlərin görülməsi təmin olunacaq. Xatırladaq ki, Sevda Sanaliyeva tanıdığı şəxs tərəfindən izlənildiyini bildirib. O, yaşadığı binanın qarajında və evinin önündə çəkilən görüntüləri izləyicilərlə bölüşüb.